Əziz dostlar, hər vaxtınız xeyir olsun. Əziz izləyicilərim, hal-hazırda göstərdiyim ev Ramanı Gürçükdə yerləşir. Fərdi yaşayış, fərdi tikinti üçün verilən torpaq sahələrində tikilən evdir. Baxın, 3 sot torpaq sahəsində şəxsi tikili və 4 otaqlı, qiymət isə əziz dostlar 65 min manat. Görürsünüz ki, əlavə olaraq ehtiyat su çəni də var. Bağ bağçası da gördüyünüz qədəri müxtəlif meyvə ağacları da yerləşir həyətdə. Evimiz 8 daş kürsüdür əziz dostlar. 3 yataq, 1 qonaq və hamam sanuzeldən ibarətdir və həmçinin də ki, hamam sanuzeli ayrı-ayrılıqdadır. Evimizin daxili kvadratı isə əziz dostlar 120 kvadratdır. Baxın, şəxsi özü üçün tikilmiş evdir. Betonuna qədər hər biri qaydasında. Təbii ki, evimizin müəyyən xərcləri qalır əziz dostlar, qapısı və aboyudur. Başqa heç nəyə ehtiyac yoxdur. İstəsəniz də ki, pol hissəsini şifovka etdirib, lak da vursanız olacaq təptəzə. Qiymət 65 min, həqiqətən gözəl bir qiymətdir əziz dostlar. Baxın, bu da hamam sanuzelə keçid hissəmiz. Ayaq yolusu və həmçinin hamam hissəsi. Hər dəfəsində vurğulayıram bu cür proyekt görəndə həqiqətən gözəl proyektdir ki, hamam sanuzelinin ayrı-ayrılıqda olmağı əziz dostlar. Bir daha qeyd edirəm, 3 yataq, 1 qonaqdan ibarətdir. Təbii ki, ev sahibi ilə danışıq aparmaq olacaq. Müəyyən xərclərdir. Belə deyim də, qoyacağınız xərci danışıb qiymətdə də hardasa razılaşa bilərsiniz. Endirəcəyiniz 1 manat belə sizin faydanıza olur. Baxın. Şəxsi tikili, paket dam örtüyü, 3 sotda və sağa solu sıx yaşayış, avtobusdan məsafəsi isə 500-600 metr məsafədədir. Enli bir küçəyə sahibdir. Qiymət isə 65 min manat əziz dostlar. Allah alanda satanda xeyir eləsin. Qaz, işığı, su isə hər biri qaydasındadır. Səhv eləmirəmsə o da ayaqyolu hissəsidir çöldə olan.